Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Aynur Dadaşovanın atası İbrahim Dadaşovun səhhəti anidən pisləşib. Bu barədə Lent Azı ifaçının özü bildirib. Anidən atamın vəziyyəti pisləşdi. İkinci dəfə insult keçirdi. Kliniki tibbi mərkəzi yerləşdirdi. Hazırda reanimasiyadadır. Həkimlər söylədilər ki, vəziyyəti ağırdır. Nə edəcəyimi bilmirəm. Allah özü kömək olsun. Qeyd edək ki, ötən il Dadaşovanın bacısı Günel Xərçəng xəstəliyindən dünyasını dəyişmişdir.